Kəpəz sabah 2 oyunu azarkeşsiz keçiriləcək. Peşəkar Futbol Liqası adamların sıx toplaşdığı məkanlarda koronavirusa yoluxma riskinin yüksək olmasını və ölkəmizdə xəstəliyə qarşı aparılan mübarizəni əsas tutaraq belə bir qərar verib. Bu səbəbdən 1-ci divizyon və Premier Liqada qarşıdakı 2 turun oyunları zamanı stadionlarda azarkeşlər buraxılmayacaq. Peşəkar Futbol Liqasının qərarı oldu. Bunu anlayışla qarşılamaq lazımdır. Çünki bu azarkeşlərin təhlükəsizliyinə qorunur deyə olmasın belə problemlər. Düzdür, azarkeşlər komandanın döyünən ürəyidir, silahı deyək. Azarkeşlər istəyərdi ki, bu oyunda komandasının yanında olsun. Amma anlayışla qarşılamaq lazımdır. İnşallah yəqin ki, bu yaxın müddətdə azarkeşlər komandalarına dəstək verəcəklər və oyuna baxa biləcəklər.